Sıfırdan ingilisli öğrenirik. Gün 5, mövzu to be. Bu sefer sual formalarına baxırıq. I'm late. Mən gecikirəm. Sual vermək istəsək ki, mən gecikirəm. O zaman am cümlənin əvvəlinə keçir. Am I late? Digər bir cümləyə baxaq. You are a student. Sual vermək istəsək ki, sən tələbəsən. Are cümlənin əvvəlinə keçir. Are you a student? Bir digər cümləyə baxaq. He is here. O buradadır. Əgər sual vermək istəsək, o buradadırmı? Is he here? She is nice. O qəşəngdir. Is she nice? O qəşəngdir. It is cold. Soyuqdur. Sual vermək istəsək ki, soyuqdurmu? Is it cold? Is it cold? We are friends. Sual versək, biz dostuqmu? Are we friends? Are we friends? They are teachers. Onlar müəllimdilər. Sual vermək istəsək, are they teachers? Əgər fikir verdinizsə, sual verərkən am, is, are bunlar hamısı cümlənin əvvəlinə keçir.